Salam, hər vaxtınız xeyir olsun, hörmətli kanal izləyicilərimiz. Yeni bir həyət evi çəkisi təqdim edirik. Xırdalan şəhərində yerləşir. Belə bir maşın rahatlıqla yerləşən həyəti var. 3 otaqlıdır, kubçalıdır. Yerdən 5 daş kürsülüdür. Belə bir normal həyəti var. Burada belə bir yataq otağı var. Burada bir başqa yataq otağı var. Burada belə bir mətbəxi var. Burada santar qovşaqdır. Kubçalıdır. Burada isə belə bir qonaq otağı var. Bu həyət evinin qiyməti 55 min manata satışa çıxıbdır. Kubçalı 55 min manat. 3 otaqlı. Xırdalan şəhərində çox gözəl bir yerdə yerləşir. Bakı-Sumqayıt yoluna 50 metrlik məsafəsindədir. Kanalımıza abunə olmağı unutmayın. Bugünə bu qədər. Sağ olun.